Dəyərli dostlar, Xırdalan şəhərində 11 saylı məktəbin yaxınlığında Sultan Şadlıq evinə, Heydər Parkına yaxın bir ərazidə yeni tikili 5 mərtəbəli kupçalı binanın ikinci mərtəbəsində ümumi sahəsi 55 kvadrat təşkil edən iki otaqlı mənzilimiz satışa çıxıb, əziz dostlar. Qonaq otağından çəkişə başladım. Əla təmir olunub. Ümumi qapıdan girəcək hissə, keramika metlaq olan hissələr isti döşəmədir, əziz dostlar. Dəhlizdən sol tərəfə mətbəx idi. Mətbəx mebeli ilə təchiz olunub. Dəhlizdən sağ tərəfə isə ümumi sanuzel, bütün aksesuarlarla təchiz olunub, duş kabinə quraşdırılıb. Burada yataq otağı yerləşir. Proyekt olaraq yaxşıdır. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Buradan eyvana çıxış var. Real bazar qiyməti təyin olunub, Kupçalıdır. 5 mərtəbəli yeni tikili binanın ikinci mərtəbəsində. Evin isitmə sistemi kombidir. Ətraflı nömrə ilə əlaqə saxlayın. Nömrəmiz profildə qeyd olunub. Bugünlük bu qədər.